Bugün Qəbələdə Azərbaycan-Türkiyə-Gürcüstan biznes forumu öz işinə başlayıb. Artıq üçüncü dəfədir ki, təşkil edilən Azərbaycan-Türkiyə-Gürcüstan üçtərəfli forumunda iqtisadi əməkdaşlıq və əlaqələrin genişləndirilməsi perspektivləri müzakirə edilir. Forumda Azərbaycanın İqtisadi İnkişaf Naziri Şahin Mustafayev, Türkiyənin İqtisadiyyat Naziri Zəfər Çağlayan, Gürcüstanın İqtisadiyyat Naziri Georgi Kvirikaşvili, digər rəsmi şəxslər və iş adamları iştirak edir. Tədbir çərçivəsində keçiriləcək ikitərəfli görüşlərdə Azərbaycan nümayəndə heyətinin üzvləri Türkiye ve Gürcistan iş adamları arasında özlerine tərəfdaş tapmaq ve işgüzar əlaqələr qurmaq imkanı elde edəcəklər.